Gəlin görək, taxıl ehtiyatları fondu nə ilə məşğuldur və dövlət bu qurumu niyə saxlayır? Niyə bugün 350 dollara, 348 bu civarda 360 dollara, 343 dollarında olan taxılı yay aylarında biçilərkən elə Ukraynadan, Rusiyadan və yaxud da Qazaxıstandan almaq istiqamətində və taxıl ehtiyatı yaratmaq istiqamətində dövlət sistemli addım atmayıb? Niyə Azərbaycan hökuməti düşünmüyüb ki, onun 42,8%, təxminən 43% istehlakının idxaldan asılıdır? Yəni, xarici bazardan asılıdır. Niyə bu bazarın asıllığının da 99% Rusiyaya bağlıdır? Niyə alternativlər yoxdur? Rusiya postsovet ölkələrində oturur, analiz edir. Onun taxıl ixracçıları kimlərdir? Görür ki, bunu daha çox postsovet ölkələri və yaxud da postsovet ölkələrindən bu və ya digər şəkildə bağlı olan ölkələrdir. Nə edir? Siyasətini elə müəyyənləşdirir ki, siyasətini elə qurur ki, bu ölkələr bundan asılı olur. Məsələn, İxrac siyasətində taxıla 72 dollar əlavə pul qoyur. Nə olur? Orada bazarda taxılın qiyməti qalxır. Və Azərbaycan da məcbur olur gətirməyə. Halbuki buna qədər Azərbaycan bunu Ukrayna ilə, Qazaxıstanla həm barter əsasında, həm necə müəyyənləşdirib qiymətə alıb gətirir və saxlanıcılar var. Dövlətin ən azı 2 illik taxıl ehtiyatı olmalıdır. Dövlət bunu saxlamalıdır. Və taxıl 10 illərlə qalır. Vətəndaşa belə gəlməsin ki, 2 illik taxıl saxlamaq çox çətin bir şey. 10 illərlə ambarlarda qalan taxıllar var ki, bunlar xüsusi maddələrlə saxlanılır və istifadə olunur. Bugün Almaniyada da belədir, Amerikada da belədir, başqa ölkələrdə belədir, vaxtilə Sovet dövlətində də belədir. Bu cür bazarda problem yaranan kimi, idxalda problem yaradan kimi xarici ölkələr, ambarda olan taxıldan bazara dövlət məhsul təklif edir. Hansı qiymətə, köhnə qiymətə, aldığı qiymətə. Və taxılın qiymətinin qalxmasına icazə vermir. Lazım olanda gətirə bilirlərsə, bazar qiymətləri ilə gətirir, gətirə bilməyəndə yerli təkliflər olur. Bazar bu cür formalaşdırır. O cümlədən digər zəruri ərzaq məhsulları. Baxın, Azərbaycanın daxili bazarının formalaşdırılması istiqamətində Azərbaycan iqtidarının yürütdüyü siyasət sıfıra bərabərdir. Ölkənin ərzaq ehtiyatlarının, ərzaq bazarının 72% xaricdən asılıdır. Bu olduqca nəhəng, katastrofik bir rəqəmdir. Heç olmasa Sovet dönəmində İqbal bəy, Azərbaycanda kifayət qədər taxıl plantasiyaları var idi. Bizim yadımıza gəlir. Niyə onu məhv elədilər? Bilirsiniz, ölkə iqtisadiyyatında rüşvət, korrupsiya baş alıb getdikcə heç nə etmək mümkün deyil. Hər şey korrupsiya və rüşvətə söykənir. Baxın, diqqət edin. Bugün Azərbaycanda qeyri-rəsmi və ya rəsmi məlumatlara görə təxminən 300 min civarında da deyirlər, 500 min civarında da deyirlər hektar. Hər halda rəsmi statistikada var bunu, mütəxəssislər götürsün, baxsın. 300 min hektar dəmiyə üsulu ilə taxıl əkilir, taxıl məhsul əkilir. Buğda üçün, dəmiyə üsulu ilə əkilən buğda üçün bir hektarına 200 manat subsidiya verilib dövlət tərəfindən. Arpa üçün 160 manat subsidiya verilib. Orta məhsuldarlıq 6 sentner olur. Faciədir. Bu faciədir. Və o 6 sentner verilən, dəmiyə üsulu ilə verilən məhsuldar 6 sentnerin heç biri ərzaq buğdası üçün yararlı deyil, hamısı texniki buğdadır. Halbuki o qiymətin özünə elə ən azı kifayət qədər ərzaq buğdası, yəni 170 min ton ərzaq buğdası almaq mümkün idi o subsidiya ilə. 170 min ton, 200 min ton ərzaq buğdası almaq mümkün idi. Bu da Azərbaycanın ən azı istehlakının 6-da 1-i demək. 7-də 1-i demək. Yəni, bunlar nə idi? Bunlar adını qoyur ki, biz əkirik, amma əkmirlər. Mənim YouTube-da var o çıxışım, istəsəniz, siz də efirlərinizdə bir gün verə bilərsiniz. Mən sadə hesablama aparmışam.
verdikleri pulla ve statistikayla 14 yıl bundan evvelki çıkış. Verdikleri pulla ve yazdıkları statistikayla məlum olur ki Azərbaycanda sen demə 4 milyon yarım taxıl istehsal olunur. Onu yığıb yığışdırmaq olmaz. Yığıb yığışdırmaq olmaz ama ölkədə taxıl qıtlığıdır. Herhalde. Çünkü statistika sadece pripiskadır. Bilirsiniz. Pripiskadır. Herhalde bir İqbal Bey biz Qazaxıstandakı məsələləri gör kimi. Ölkənin bu istiqamətdə siyasətini Azərbaycan iqtidarı uzun illərdir tənzimləmək bacarığına malik deyil. Zor deyil. Bu bilirsiniz bu güclə olmur. Bunu zorla, polisin dəyənəyinin gücüylə, nə bilim, məhkəmənin qeyri-qanuni qərarı ilə filanlarla etmək mümkün deyil. Azərbaycan hakimiyyəti adətən belə idarə edir. Amma bu iqtisadiyyat belə idarə olunmur. İqtisadiyyatda polis dəyənəyi ilə olmur ki.